Salam əziz və dəyərli izləyicilərim, bugün Saxırdalan şəhərində belə bir iki mərtəbəli, üç otaqlı evlərimiz satışa çıxıb, onları çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli evlərdir. Deməli, birinci bu evi çəkib təqdim edim sizə. Qiymətlər münasib qiymətlərdir. Videonun sonuna qədər izləyin. Video daxilində sizə məlumatlar veriləcək. Buraya evimizin həyətidir, belə bir həyəti var oturub durmağa. Həyətimizə giriş darvazası. Daxil olaraq evimizin içərisinə doğru evə daxil oldu da burada solda yerləşir pilləkan ikinci mərtəbəyə qalxır. Burada sağda yerləşir evimizin mətbəxi. Yəni mətbəx burada nəzərə tutulub. Bura evimizin sanitar qovşağıdır. Bura evimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Tavan dizaynləşdirilib, yeri laminatlı divarlarına bağlama vurulub. Bütün otaqlarda kombi xətti çəkilib. Deməli, birinci mərtəbəyə tanış olduq. İndi qalxalım bizim ikinci mərtəbəsindən ikinci mərtəbəyə tanış edim sizi. İkinci mərtəbə deyirlər ki, iki otaq. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbəli otaqlardan birinə tanış edəm sizi. Nəzərinizə çatdırım ki, birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit betondur. Burada yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otaq. Tam təmirli evdir, sənəd qiymətləndirmə sənəddir, kommunallar alıcının adına keçəcək, qazı su işıqı daimidir. Start və qiymət 52 min manatdır, real müştəriyə indirim olunacaq. Satışa başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış işləriniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.